Səhər çağı davam edir. Hörmətli tamaşaçılar və proqramımızda çox aktual bir mövzunu müzakirə edəcəyik. Qəbul imtahanlarında kənarda qalan abituriyentlərin aqibəti təbii ki, valideynləri, eləcə də cəmiyyətimizi narahat edən başlıca məsələlərdən biridir. Amma hər zaman çıxış yolu var. Nədən ibarətdir? Necə kömək edə bilərik onlara? Hal-hazırda studiyamıza dəvət etdiyimiz qonağımıza bu mövzunu müzakirə edəcəyik. Qonağımız isə xaricdə fəaliyyət göstərən təhsil eksperti, eyni zamanda A-Level təhsil şirkətinin təhsilçisi Ayan xanım Əliyevadır. Ayan xanım, xoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Xoş gördük siz Ayan xanım. Sağ olun, çox sağ olun. Və təbii ki, qeyd etdiyim kimi ən vacib nüanslardan biridir. 11 illik təhsil alan hər bir şagirdin haqqıdır ki, tələbə adını qazansın. Amma təbii ki, düzgün hazırlaşmamaq və yaxud da ki, düzgün peşə seçməmək bəzən elə abituriyent adında onları saxlayır. Biz mütəmadi olaraq, elə paytaxt küçələrimizdə də olsun, məhz attestatla universitetə qəbul elanlarını tez-tez görürük. Amma bu nə dərəcədə doğrudur? Valideynlər bəzən seçim qarşısında qalırlar və yaxud da ki, doğru bilgili, doğru məlumatlı olmadıqları üçün nə edəcəklərini də bilmirlər. Bəzən, amma düşünürəm, burada bir peşəkar fikri, peşəkar yanaşması çox önəmlidir. Ona görə sizdən eşitmək istəyərdik. Səbinə, bir əlavə edəyim müsaadənizlə. Məsələn, belə bir hallar da olur. Kodlaşdırma doğru düzgün olmayanda valideynlər sənin söylədiyin kimi istəmirlər ki, bir ili də itirsinlər və bu formalara müraciət edirlər. Təbii ki, həmkarımın söylədiyi kimi ən doğru düzgün cavabı sizdən alacaq. Çox sağ olun və məni bura dəvət elədiyinizə görə çox sağ olun. İlk öncədən attestatla təhsildən biz danışanda biz xaricdə təhsili nəzərdə alırıq. Xaricdə təhsili nəzərdə alanda isə yenə də mən hər zaman harada çıxış eləyirəmsə bu şayəni əfsuslar olsun ki, dağıtmalı olacağım. Nəyə görə? Attestatla təhsil. Təsəvvür eləyin ki, bu tələbə Azərbaycanda 11 il oxuyub, 1-2 il universitetə hazırlaşıb və tələbə adını qazanmayıb. İndi isə bir çıxış yolu mənim evladım tələbə adını qazansın, ən azından qonşudan qalma geri, xaricdə oxusun. İndi təsəvvür eləyin ki, 20 ildir ki, biz xaricə, mən özüm Amerikada yaşıram, cəmi bir həftəli gəlmişəm bura. Yenə də çox sağ olun, yenə də çox sağ olun dəvətinizə görə. Təsəvvür eləyin ki, tələbə Azərbaycanda tələbə adını qazanmayıb. İndi isə qonşudan qalma geri xaricdə oxumalıdır bu tələbə. Valideyn hər bir şeyə əl atır. Amma təsəvvür eləyin, lap Türkiyənin özünə gedir. Dil bizə yaxın, demək olar ki, bizim dil. Amma yenə də türk dili akademik ingilis dilində, akademik türk dilində təhsil almaq nə dərəcədə bu insanın, hansı ki, məsəl üçün, Azərbaycanda tələbə adını qazana bilməyən bir insanın, Türkiyənin özündə, türk dilində nə cür oxuyacaq? Axı, orada nəinki dil? Siz girirsiniz və orada siyasi bir fəni türkçə öyrənməlisiniz. Sizin lüğətiniz ona icazə verirmi? Ona görə attestatla təhsil bu olan bir şeydir və bu mümkündür və bu bizim şirkətdə də biz təbliğ edirik. Amma yaddan çıxartmaq lazım deyil ki, attestatla təhsil birbaşa hazırlıq ili nəzərdə tutulur. O hazırlıq ili nədir? Gəlin açıq bir balaca Ayan xanım. Hazırlıq ili foundation deyirlər, məsəl üçün Amerikada, İngiltərədə, Avropada, Türkiyənin özündədir. Foundation, çox adam başa düşmür onu, çox adam elə fikirləşir ki, məsəl üçün, mən hazırlıq ilinə getmirəm, birbaşa birinci kursa gedirəm. Xeyr, siz birinci kursda oxuya bilməyəcəksiniz. Və əziz valideynlər, üzümü tuturam sizə, özünüzü aldanmayın. Qoyun sizin evlad ən azından bir il hazırlıq ilini oxusun. Nəyə görə? Çünki hazırlıq ili zamanı siz nəinki türk dilini, ingilis dilini, fransız dilini, ispan dilini, hər hansı bir ölkəyə gedirsinizsə öyrənirsiniz. Siz orada həmin fənləri o dildə öyrənməyə başlayırsınız. Baza fənlərini, bil ki, baza biliklərini siz öyrənməyə həmin dildə başlayırsınız. Həm dil biliyiniz artır, həm akademik lüğət biliyiniz artır, həm də ki, həmin universitet həyatına, həmin universitetin lüğətinə, həmin fənin lüğətinə siz öyrəşirsiniz. Yəni, istənilən halda bu hazırlıq, belə deyək, prosesi o zamanı mütləqdir. Yəni, onu demək istəyirsiniz? Mütləq, çünki nəyə görə? Birinci kurs, elə şirkətlər var ki, deyirlər, attestatla təhsil birinci kursa, tələbələr o birinci kursu bitirə bilmir. Bilirsiniz, statistikaya görə, təzəlikcə Amerikada da intervyu vermişəm, statistikaya görə xaricə gedən tələbələrin neçəsi birinci kursu qutarır? Sizcə, neçə bir faiz universitetin birinci kursunu bitirir? Sözünüzdən belə çıxır ki, çox az faiz. 56 faiz. 56 faiz. Birinci kursu.
kursa gedən tələbələr, ikinci kursa 56% tələbə ikinci kursa öz sahəsində keçir. Çünki orada bilirsiniz də, əgər məsəl üçün deyirlər, alınmadı, Azərbaycanda ümumiyyətlə hər yerdə belədir, havası düşmədi, bir fakültədən bir fakültəyə keçirlər və s. Amma 56%. Bütün bunların səbəbi, məsələ o dil biliklərini dil bilik həm də bilirsiniz necədir? Xaricdə təhsil study skills-a bağlıdır. Yəni oxumağın, bacarmağın bir fəni var. Study skills deyirlər. Yəni siz nəinki dil bilməlisiniz. Siz xaricdə Türkiyənin elə özündə. Məsələn siz gəlirsiniz, sizə bir həftədən sonra assignment verirlər. Yəni tapşırıq verirlər. 2000 söz nəzdində siz bir assignment yazmalısınız. Tapşırıq yazmalısınız. Və o tapşırığı siz internetdən copy-paste eləyə bilmərsiniz. Çünki siz onu internetdən copy-paste eləsəniz, siz sıfır alırsınız. Və ona plagiat deyilir, plagiarism deyilir. Və həmin bu incəlikləri, nəinki dil biliyi, siz xarici universitetin, Azərbaycanda da hal-hazırda plagiat qəbul olunmur heç bir universitetdə. Ona görə bunların hamısını 11-ci sinifi bitirən tələbə bilmir və tələbələrə mütləq bu hazırlıq ilə əgər qəbul ola bilməyiblərsə birinci kursa bu hazırlıq ilə lazımdır. Əlbəttə ki, birinci kursa qəbul olunanlar var. 9-cu, 8-ci sinifdən xaricə, Amerikaya, İngiltərəyə, Türkiyə hazırlaşan uşaqlar var və əlbəttə ki, tam birinci kursa gedirlər. Çünki onlar SAT, TOEFL, IELTS, YÖS imtihanlarından keçib artıq hazırlıqlı şəkildə birinci kursa qəbul oluna bilirlər. Və nəzərə almaq lazımdır ki, bu 4 ilin sonunda bir mütəxəssis yetişməlidir. Bəli. Sırf o diplomu əldə etməklə deyil, o əldə etdiyin, yiyələndiyin peşə ilə sən çalışmalısan, işləməlisən, ölkənə, dövlətinə xidmət eləməlisən və düzgün yönləndirmə olmayanda təbii ki, nəticə də olmur. Əlbəttə ki, belədir. Həm də ki, bilirsiniz, hər bir universitetdə hal-hazırda universitetlər biz başa düşməliyik ki, hər bir universitet bir-biri ilə rəqabət aparır və hər bir universitetin reytingi onların tələbələrin harda işlənməsindən, tələbələrin qiymətlərindən, sonrakı taleyindən asılı olur. Hər bir universitetin reytingi ondan bağlı. Ona görə hər bir universitet çalışır ki, tələbələrini maksimal şəkildə həyata hazırlaşdırsın. O da nə deməkdir? O deməkdir ki, proqram daha çox çətinləşir. Universitetlər, məsəl üçün, gələcək həyat üçün, gələcək şirkətlər üçün yüksək səviyyəli mütəxəssislər hazırlaşdırmalıdırlar və bu proqramı daha da çox sərtləşdirir. Yüksək səviyyəli mütəxəssislər demişkən, sizin müşahidələriniz, yaxud bu barədə bir statistika var, hansı sahəyə ən çox gənclər üstünlük verirlər? Gənclər üstünlük verir, gənclər üstünlük verir, yoxsa hal-hazırda aktual olan... Mən deyərdim ki, gənclər hansını üstünlük verir? Yaxşı, siz öz baxışınızı söyləyin. Hər iki variantı. Gənclər daha çox... Yenə də, əfsuslar olsun ki, gənclər 11-ci sinifdə, 9-cu 11-ci sinifdən qədər o qədər də bilmirlər. O qədər də dərk eləmirlər. Yol ayrılırlar. Bəli, və yenə də əfsuslar olsun ki, onu araşdırmaq lazımdır. Çox adam nə bilir? Business management bilir, indi hal-hazırda IT dəbdədir, siyasi stadilər, yəni oxumaq. Amma hal-hazırda, indi bu dəqiqə Harvard Universiteti, böyük bir təqdimatlar aparır ki, böyük bir araşdırmalar aparır ki, 10 ildən sonra, 20 ildən sonra indiki abituriyentlər hansı sahədə lazım olacaq? Maraqlıdır. Çox maraqlıdır. Əlbəttə ki, engineeringdir. Əlbəttə ki, IT sahəsidir. Və əlbəttə ki, tibb sahəsidir. Hal-hazırda dünyada tibb mütəxəssislərin böyük bir qırtlığı var. Böyük bir çatmamazlığı var. Ona görə də məsəl üçün, Amerikanın özündə hal-hazırda hüquq sahəsində. Əgər yadınıza gəlirsə, 20 il bundan qabaq hamı hüquqa gedirdi. Sonradan hamı iqtisadiyyata geçdi. Hətta filmlərində də bu var. Hüquq məsələləri, çox prioritet məsələlər kimi ön plandadır. Bəli, çünki orada hüquqşünassız siz oturub bir müqabilə bağlaya bilmərsiniz. Hər yerdə hüquqşünass lazımdır. Tələbat var. Böyük bir tələbat var. Mənə elə gəlir ki, dünyada dəyişilməyən iki sahə var. Tibb sahəsidir, əlbəttə ki, hüquq sahəsidir. Hal-hazırda böyük bir yenə də çatmamazlıq tibbdədir, təhsil sahəsindədir. Böyük müəllimlər, mütəxəssislər, pedagoglar lazımdır dünyaya, nəinki Azərbaycana, Amerikaya, dünyaya.
Və yenə də tələbələr çoxsu biznes menecmentə gedir, çoxsu indi hal-hazırda IT-yə gedir. Amma IT də özünüz bilirsiniz, Google, Facebook, Instagram, böyük IT işi, Amazon şirkətləri nə qədər adam işdən çıxardıb. O deməkdir ki, hal-hazırda AI, Artificial Intelligence, yəni süni intellekt çox adamın işini əldə götürəcək və ona görə də mütləq indidən, əgər sizin evladınız, məsəl üçün, 2 ildən, 3 ildən və yaxud da bu il universitetdə qəbul olunursa, mütləq fikirləşin ki, 10 ildən sonra hansı sahədə mənim evladım bu dünyaya lazım olacaq? Mütləq, ilk olaraq bax, bu da əsas meyar. Bunu düşünüb, ixtisası seçmək mütləqdir. Bu işdə biz valideynlərin üzərinə az məsuliyyət düşmür. Çünki, yenə deyirəm, siz dediyiniz yuxarı siniflərdə səbinə insanlar biraz tədirgin olurlar, seçə də bilmirlər, bir neçə ixtisasa yiyərlənmək istəyirlər. Başımıza gəlib bu, ən azından bilirik. Ona görə, bax, çox yerinə düşdü Aya xanımı bu fikirləri. Və Aya xanımın tövsiyələrini biz istəyərdik eşidə. Valideynlərimizə nə tövsiyə edirsiniz? Növbəti il universitetə qəbul. Tək ki, bütün şagirdlərimiz, abituriyentlərimiz tələbə adına qazansınlar, amma sizə müraciət etmələri lazım olsa, nə etməlidirlər? Əgər Azərbaycanda qəbul olunacaqlarsa, əlbəttə ki, 8-ci, 9-cu sinifdən hazırlanmağını, tələbələrin birbaşa, ilk öncədən sahələrin seçməyi və hazırlaşmaqlarını tövsiyə edirəm. Əgər xaricdə təhsildirsə və hal-hazırda demək olar ki, Azərbaycandan xeylaq tələbə gedir, İlk öncədən yenə də 8-ci, 9-cu sinifdən hazırlaşmağa, ingilis dilini, türk dilini, hər hansı bir ölkəyə gedirsə, həmin ölkənin dilini, hər hansı bir ölkədə, hər hansı bir dildə təhsil alacaqsa, o dili 8-ci, 9-cu sinifdən oxumağı tövsiyə edirik. TOEFL, IELTS, SAT imtihanlarını, YÖS imtihanlarına əvvəlcədən hazırlaşmaq və study skills, yəni oxumağın, bacarmağın, fən kimi, yəni sizi xarici universitetlərə, nə cür oxumaq, nə cür davranmaq, nə cür məlumatı qavramaq həmin o vasitələrin, həmin o fənlər vasitəsilə oxumağı tövsiyə edirəm. Təşəkkür edirik sizə, Ayan xanım. Ətraflı məlumat verdiniz. Xatırladaq ki, bu dəqiqələrdə studiyamızın qonağı Level Təhsil Şirkətinin təhsilçisi, xaricdə fəaliyyət göstərən təhsil eksperti Ayan xanım Əliyeva idi.